Konsertinin yaranmasının 90 illik yükleyinə həsr olunmuş Hesabat konsertinə xoş gəldiniz. Konsertimizə başlamamışdan əvvəl vətənimizin azadlığı uğrunda canından keçmiş şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad edək. Salam, hörmətli tamaşaçılar. Allah rəhmət eləsin. Salam, hörmətli tamaşaçılar, qonaqlar, valideynlər, məktəbimizin şagirdləri. Səyid Rüstəmov 13 nömrəli uşaq musiqi məktəbinin 90 illik yubiley konsertində sizi görməyə çox şadam. Məktəbimizin yekun konsertinin şəhərin möhtəbər konsert salonu Rəşid Beybudovun adını daşıyan Mahnı Teatrında keçirməyimiz də əlamətdar hadisədir. Bu salonda konsert keçirməyimiz birinci dəfə deyil, amma bu dəfə məktəbin 90 illik yubileyi ilə yanaşı məktəbimizə görkəmli Azərbaycan bəstəkarı Səyid Rüstəmovun adının verilməsinin 50 illiyini də qeyd edirik. Səyid Rüstəmov Dahir Ceybəyin sevimli tələbəsi yetirməsi kimi Azərbaycan musiqi mədəniyyətinə dəyərli töhfələr vermiş, musiqi tarixində özəl yeri olan bəstəkarlardandır. Ömrünün ən səmərəli illərini Xalq Çalgı Alətləri Orkestrinə sərf etmiş bəstəkarın əsərləri və pedaqoji fəaliyyəti sayəsində tar ifaçılarının yetişməsində müstəsna xidmətləri olmuşdur. Artıq neçə nəsil ifaçıları Səyid Rüstəmovun tar məktəbi dərsliyindən, xalq musiqi nümunələri toxularından bəhrələnərək musiqi mədəniyyətinin inkişafına can atırlar. Üzeyir bəyin ənənələrini layiqincə davam edərək, Səyid Rüstəmov da öz məktəbini və davamçılarını yarada bilmişdir. Görkəmli bəstəkarın adını daşıyaraq, biz də Bakı şəhər məktəbləri sırasında əvəz olunmaz bəstəkarımızın açdığı cırıqla irəliləyir və bu yolda musiqi təhsilinə bacardığımız qədər töhfələr verə bildiyimizdən qürur duyuruq. 13 nömrəli uşaq musiqi məktəbi yarandığı gündən bəri Azərbaycan musiqi mədəniyyətinə layiqli musiqiçilər bəxş etmişdir. Minlərlə şagird musiqi savad alaraq intellektual səviyyəsini artıra bilmişdir.
Bizim yetirmələrimiz ölkənin musiqi həyatında aktiv iştirak edir və məktəbdə əldə etdikləri intellektual bazadan həyat boyunca yararlanırlar. Musiqi insanın kamilləşmə yolunda əhəmiyyətli rol oynayır və bu müqəddəs işdə şagirdlərimizin yanında olmağı özümüzə borc bilirik. Hazırda məktəbimizin fortepiano, nəzəriyyə, orkestr sinfi və xalq çalgı alətləri şöbələri fəaliyyət göstərir. Musiqi biliklərinə yiyələnmək istəyən hər bir şagird xüsusi qayğı və nəvazişlə əhatə edilir. Şagirdlərin peşə seçimində düzgün yol seçməklə onlara dəstək olur. Hər bir addımda Azərbaycan musiqisinin tərəqqi yolunun vacibliyini gözümüzün önünə gətiririk. Məktəbimizin kollektivi Respublikada qeyd edilən əlamətlər günləri tədbir şəklində qeyd edir. İstər matəm, istər bayram günləri olsun. Hər hansı gün üçün özəl proqram hazırlayaraq, sevinç və kədərimizi şagird və müəllim kollektivi ilə birgə bölüşürük. Bəstəkarların həyat və yaradıcılığına həsr edilən tədbirlər şagirdlərin böyük marağına səbəb olur və musiqi ədəbiyyatı fənni üzrə əlavə tədris materialı kimi dəyərlidir. Son illərdə açıq dərslərimizin formatını dəyişərək, multimedia vasitələrinin imkanından istifadə edib, interaktiv qaydada məktəbimizin səhnəsində daha geniş auditoriya qarşısında keçiririk. Tədbirlərimizi sosial şəbəkədə paylaşaraq, daha böyük tamaşaçı kütləsini cəlb edir, yüzlərlə baxış sayı toplayır, əhatə dairəmizi genişləndiririk. Məktəbimizin şagirdləri Respublika, eləcə də beynəlxalq səviyyədə təşkil edilən müsabiqə və festivallarda mütəmadi olaraq iştirak edir. Müəllimlərimizin zəhməti sayəsində şagirdlər layiq olduqları ödülləri əldə edir və müxtəlif səpkili sertifikatlar və tərifnamələrlə təltif edilirlər. Bütün bunlar bizi daha da əzmlə çalışmağa, daha yeni nailiyyətlər can atmağa təhrik edir. Biz azad edilmiş torpaqlarımızda gedən quruculuq işləri sırasında musiqi mədəniyyətimizin inkişafına təkan verəcək kadrların hazırlanması işində çiyin-çiyinə çalışmaqda qürur duyuruq. Biz musiqi müəllimləri mədəniyyət sahəsində ölkədə gedən quruculuq işlərinin tərəqqiyə xidmət edəcəyinə ümid bəsləyir və yeniliklərə açıq olduğumuzu bəyan edirik. Musiqi tərcüməyə ehtiyacı olmayan beynəlxalq ünsiyyət dilidir. Bütün bəşəriyyətin rahatca anladığı bu dilin tədrisi həm də dünyaya açılan bir qapıdır. Zeyir Hacıbəyli, Aşıq Malalan operettasından müqəddimə ifa edir məktəbi xalq çalgı alətləri ansamblı. Bədii rəhbər Səadət Yusifova.
bom, fasiləsiz hərəkət. İfa edir 4-cü sinif şagirdi Məmmədli Melih, müəllim Cəfərov İsmail, konsertmeyster Əlili Şəms. Mikhail Biyinka, mazurka, ifa edir 3-cü sinif şagirdi İbrahimli Duyğu, müəllim Həmidova Zeynəb. Charles Gounod, Faust Operasından Vals.
İfa edir 3-cü sinif şagirdi Zahid Həsən, müəllim Əliyev Bəhram, konsertmeyster Əliyeva Xatirə. Tofiq Bakıxanov, Eleydiyə. İfa edir 7-ci sinif şagirdi Hüseynli Fidan, müəllim Cəfər İsmail, konsertmeyster Əlili Şəms.
İfa edir 3-cü sinif şagirdi Tağzadə Abdullah, müəllim Ağayev Bəxtiyar, konsertmeyster Mikayılova Şəbnəm. Oxutar, ifa edir 3-cü sinif şagirdi Fənahlı Xəyyam, müəllim Sultanlı Volkan, konsertmeyster Qafarova Şəfəq.
Sebastian Bach. Konsert Lerino 1-ci hissə. İfa edir 3-cü sinif şagirdi Teymurzadə Ayan. Müəllim Cəfərov İsmail. Konsertmeister Əlili Şəms. Chopin, Vals. İfa edir 7-ci sinif şagirdi Rüstəmli Məlikə. Müəllim Məmmədova Rəna.
Johannes Brahms, Macar rəqsi. İfa edir 2-ci sinif şagirdi Zahid Hüseyin, müəllim Həsənova Güney, konsertmeyster Əlili Şəms. Qara Qarayev, Yıldırımlı Yollarla baletindən rəqs. İfa edir 4-cü sinif şagirdi Sultanlı Səlim, müəllim Əliyev Bəhram, konsertmeyster Əliyeva Fatirə.
Hüseynzadə Əsmə, Fərziyəliyeva Nazlı, Məmmədli Zəhra, Teymurzadə Ayan, İskəndərova Aysu, müəllimlər Qasımova Aymur, Cəfərov İsmail, konsertmeyster Məmmədli Möminan. İfa edir 3-cü sinif şagirdi İskəndərli Rəsul, müəllim Həsənov Ənvər, konsertmeyster Qafarova Şəfəq.
edir Tağıgil Nuray, Məmmədov İbrahim, müəllim Məmmədova Rəna. İfa edirlər Hacıyev Kamil, Əlizadə Məhəmməd, Mustafayev Kamran, Həsənli Elmir, müəllimlər Abdullayev Mehman, Mehdiyev Zami.
Məmmədli Məryəm, Zülfüqarlı Yağmur, Mirzəyeva Güney, Quliyeva Əsmər, Qurbanlı Qurbanəli, Babayev İsmail, müəllimlər Həsənova Nuriyə, Muxtarov Rafi, konsertmeyster Quliyev İsrafil, Həsənov Ülvi, Zülfüqarov Hakim.
yol, Arif Məlikov, Ana Vətəndir. İfa edir xor kollektivi. Müəllim Tağıyeva Səidə, bədii rəhbər Yusifova Səadət. məktəbimizin müdürü Salmanov Tofiq müəllimə verilir. Hamınızı salamlayıram. Hepinize teşekkür ederim vaktinizi ayırıp bizim məktəbimizin 90 illik təbirində iştirak etdiyinizə görə ilk növbədə bizim şagirdlərimizə təşəkkür edirəm. Onlar bu möhtərəm səhnədə təbii ki, çıxışlarında heyecanlar olur. Amma yəqin ki, bacardıqları qədər öhdəsindən gəldi. İlk növbədə şagirdlərimizə, müəllimlərimizə təşəkkür edirəm. Və
qeyd edirəm ki, bizim bu gözəl günümüzdə zalda möhtərəm qonaqlarımız əyləşir. Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin rəis müavini Nazım müəllim, təhsil şöbəsinin müdürü, bizim kollektivimizdə yeni olan, amma çox hörmət sahibi olan Altun müəllim, əməkdaşımın, idarəmizin əməkdaşları Pərvin xanım, digər əməkdaşlarımız da var. Üzr istəyirəm, biraz həyəcanlı olduğuma görə üzr istəyirəm. Təbii həyəcan. İfa vaxtı bizim hamımızda həyəcan olur ki, şahişlərimiz necə çıxış edəyəsinlər. Və o cümlədən metod kabinetin ixtisasatlı mərkəzinin nümayəndəsi Leyla xanım da burada iştirak edir. Kollecimizin, Asəf Zeynallı adına kollecimizin müdürü, hamımızın sevimlisi, bütün musiqi cəmiyyətinin sevimlisi, bütün musiqiçilərin böyük hörmətlə yanaşdığı Nazım müəllim. Ağaverdi müəllim buradaydı, tədbirlə bağlı o da getdi. Və mənim əziz həmkarlarım, musiqi məktəblərinin direktorları bizim bu xoş günümüzdə bizimlədir. Onlara da böyük təşəkkürümüzü bildiririk. Valideynlərə təşəkkürümüzü bildiririk. Məhəmməd Radının kollektivlə təşəkkürümüzü bildiririk bu şəraiti bizim üçün yaratdıqlarına görə. Və təbiidir ki, təbrik üçün sözü Nazım müəllimə, Altun müəllimə və yenə də Nazım müəllimə, o cümlədən Turan xanıma, bizim Xətai rayon icra hakimiyyətinin humanitar şöbənin əməkdaşı, hamımızın sevimlisi Turan xanıma və Səbahi rayon icra hakimiyyətinin humanitar şöbəsinin əməkdaşı, bizim mavini, icra başçısının mavini, hörmətli Vüqar müəllimin mavini, bizim hamımızın tanıdığı və hamımızın sevimlisi Kəmalə xanım əyləşdir. Onlar da sözlərdir. Və xahiş edirəm bizim məktəbimizi, yəqin ki, 40-90 ildir biz təbrik edəsiniz. Konsertlər adətən axşam olduğu üçün axşamımız xeyir olsun. Biraz da tərəfdir. Bir daha hamını salamlayıram, kollegalarımızı, məktəb direktörü Nazım müəllim, təşkilatmaq istəyirəm hamını. Valideynlərimizi salamlamaq istəyirəm. İstəyirəm bir dəfə də bir gürültülü alqışlar bizim uşaqlara gəlsin. Valideynləri salamlayıram. İstəyirəm bir dənli gürültülü alqışlar. Allah bizim müəllimlər üçün. Uşaqların bu ərsəyə yarı çatmasının ən vacib rolu müəllimdir. Onlar bu süzəti görsətməsələr, sözsüz ki, uşaqlarımız bu səviyyəyə gəlib çatmazlar. Sözsüz ki, biz mədəniyyət işçiləri və tez-tez belə bir tədbirlərdə oluruq. Ənənəvi olaraq da bu adım qoymuşuq yekun konserti və çox iştirak edirik. İldə 36-lər məktəbimizin 36-lara artıq ənənədir, hamısı da iştirak edirik. Amma neçə ildə iştirak edəsək də, hər dəfə bu konsertdə iştirak edəndə adam bir balaca başlayırsa təəccüblənirsən də və maşallah ki, belə bir uşaqlarımız var. Bu yaxları mən belə Kəmalə xanımla söhbət edirik. Deyirəm ki, artıq bir ikisi var, hazır artistdir də, yəni bunu o tərəfi bəlkə də yoxdur. Bilirsən ki, mümkün deyil. Adam təəccüblənir, hər dəfə təəccüblənir və bu təəccübdə yenə də təkrar edirəm, alqışları satır bizim müəllimlərə. Düzdür, bizim müəllimlərə amma çox böyük işlər görürlər, bizim yeni nəsli yetişdirirlər. O ki, qaldı bugünkü konsertlər, mən düşünürəm ki, uğurlu oldu. Yenə deyirəm, özüm üçün də mən bir açılış elədim ki, necə də bizim uşaqlarımız istedadlı uşaqlarımız var. Bir daha alqışlayaq, kiminlə söyləyək. Nazım Məhəmməd
mən özüm qabaqda çıxdım və sizdən sonra danışa bilməyəcəkdim. Ulu Öndər demişim, müəllimdən böyük vəzifə yoxdur. Müəllimlərə, siz arada qalmışsınız, idarənin təhsili saxlayırsınız, ancaq biraz çətin oldu müəllimlərin ki, bayramda onu qeyd edim. Çox istedadlı uşaqları gördük, gələcəkləri var. Mən öz tələbələrimi burada görürəm ki, gələcək tələbələrimi görürəm. Mən vaxtilə tələbəm olmuş tələbələri görürəm. O tarsalanların bir ikisi mənim nəticəm olur. Çünki onların müəllimi Bəhram Əliyev mənim nəvəm sayılır. Mənim tələbəm 91-lərdən olan ilk tələbəm 70-ci ildə Ariz Abdülləliyev. Mənim yetirməsi Bəhram o tarsalanlarda olur nəticələr. Bu məktəbdə tarix məktəbi ümumiyyətlə Səhid Üstəmovun adına daşıdığına tarix sinifi həmişə güclü olur məktəbdə. Güclü olur. Ona görə ki, Səhid Üstəmovun adını daşıyır. Mən iki tərəfli, üç tərəfli yaxındır. Həm sevimli rəqamım 13-dür. Həm sevimli rəqamım. Həm 5 il üzbəyiz oturub tarix dərsi aldığım Səhid Üstəmovun adını daşıyır. Sizdə Tofiq müəllimlə də dostluğumuz var. Mən çalışıram, bütün məktəblərdə olar, amma hamısına çatdıra bilmirik. Bəzisi inciyir, bəzisi yox. Mən zalda bax, burada gördüm bizim keçmiş Ələsgər müəllimi. Yəqin getdi. Ələsgər müəllim 74-cü ildən 97-ci ilə kimi 13 nömrəli musiqi məktəbinin direktorudur. Bir alqışlar geçsə də. Çünki onun vəziyyəti böyükdür. Yaşı ilə bağlı Sakarda neft şirkətində işlədi Ələsgərləri. Biz 70-ci illərdə, mən 15 nömrədə işləyəndə Köfə müdürüydüm, Xaçağı, o da direktor idi, 13 nömrədə. Bəli, tədbirə görə getdilər, mən alqışlayıram, müəllimlərin əziyyəti var. Uşaqların, görürsünüz, bəzisini hamımız gördünüz də, görünən kəndə bələsi, gələcəyin əməkdar artistləri var burada, gələcəyin müəllimləri var burada. Maşallah, biri desəm biri, hamısı bir-birindən gözəl idi, almışlayıram, bir də həqiqətlər var. Ancaq bizdə hələ boş gəlmişik, 90-cı yübleyi belə olmur. Yübleyi həm idarə, həm biz, hamımız yerə təbrik edir. Qalbı deyəsən, ayrıca bax da. Təbrik edir. Sağ olun. Olanlar, değerli tədbir iştirakçıları, hər birinizi ilk öncə Xətai İcra Hakimiyyətinin başçısı cənab Rafiq Quluyevun və Xətai İcra Hakimiyyətinin kollektivi adından salamlayır. Əzizimiz Tofiq müəllim, sizin bu gözəl məktəbinizin 90 illik yubiley münasibəti ilə təbriklərimizi çatdırıram. Bugün biz daha geniş tərkibdə iştirak eləməliydik bu tədbirdə, amma müxtəlif tədbirlər olduğuna görə çatdırmadı. Mən sizi təbrik edirəm. Xətai rayonunda bir neçə musiqi məktəbi var. Hər birində həqiqətən də sözün əvsil mənasında istedadlı şagirdlər yetişdirirlər. Yəni, Azərbaycanı gələcəkdə müxtəlif arenalarda təmsil edə biləcək şagirdlər yetişdirirlər. Amma sizin şagirdlər seçilir. Həm profesionalizm, həm artistizm, həm mehribançılığıyla. Ümumiyyətlə, sizin məktəbdə bir abu-hava var, ailə abu-havası var. İl boyu müxtəlif dövlət əhəmiyyətli tədbirləri, yəni istəyir bayram olsun, istəyir matəm günü olsun, sizin məktəbdə çox gözəl keçirirsiniz, gözəl səhnələr qurursunuz. Hətta nəzərinizə çatdırmaq istəyirdim ki, Tofiq müəllimgilə bu səhnəni axşama qədər versələr, axşama qədər onların təqdim edəcəyi bir nömrələri var. Hələ bu çox az miqdardaydı, yəni o məktəbdə təqdim etdikləri proqramlarda baxmayaraq ki, bəlkə də Bakı şəhərində ən balaca səhnə bunların məktəblərindədir, amma ən gözəl səhnələr orada təqdim edirsiniz. Həqiqətən gözəl rəqslər qoyurlar, gözəl səhnələr təqdim edirlər. Bu uşaqların içində bəlkə də gələcəkdə xalq artistləri yetişir. Çünki adlarını xatırlamasam da, amma çox böyük performans göstərirlər hər dəfə.
Tikanı belə saxlayın Tofiq müəllim. Siz dəyərli insansınız. Sizin şagirdləriniz bizim adımızı, rayonun adını hər zaman ucaldır. Nəinki respublikamızda, müxtəlif dövlətdən, yəni respublikadan kənar tədbirlərdə də gözəl yerlər tutursunuz. Arzu edirəm, hər bir meşə önündə gedənlərdən olasınız. İnşallah iyun ayında nəzərdə tuturuq, Xətai rayonumuzda Heydər Əliyev adına parkda cənab başçının təşəbbüsü ilə gözəl amfiteatr səhnəsi inşa olunub. İyun ayında bizim rayonda fəaliyyət göstərən musiqi məktəbləri, mədəniyyət mərkəzlərinin birlikdə bir tədbiri keçiriləcək. Amma onu ərmağan eləyəcək ən çox bu gözəl məktəbin 90 illik yubileyinə və əsas səbəbkar siz olacaqsınız. Və orada ayrıca sizi təntənəli şəkildə bu 90 illik yubiley münasibəti ilə təbrik eləyəcək. Siz də təbrik edin zəhmət olmasa kollektivimizi və Həşim olan təbrik işlərində qeyd olmalarımızı və bütün valideynlər bilir ki, bizim məktəbimizin tədris prosesində və bu gözəl tədbirlərin təşkilatı işlərində də, səliqə səmanda da bir çox müəllimlərimizin rolu olduğu kimi Həşim xanımında böyük rolu var. Böyük güc bugün bu kollektivdə müəllimlərimizin üstündə. Bir daha müəllimlərə və mən də sizə şagirdlərimizə bir daha təşəkkür edirəm. Sizə təbrik edirəm. Salamlayıram kollektivimizi. Mən də bütün kollektivimizi və gələn bütün qonaqlara təşəkkürümü bildirirəm. Öz kollektivimizi təbrik edirəm. Həm uşaqlara, həm valideynlərə, həm müəllimlərimizə çox sağ olun deyirəm. Siz də sağ olun, müəllim, sağ olun. İlk növbədə dəvət edirəm hamını bir şəkil çəkdirək, uşaqlar üçün yadigar qalsın. Yəqin ki, o cürdə olacaq, amma mən aslında çox üzr istəyirəm, bir paylaşım eləmək istəyirəm öz fikrimdən. Keçən həftə biz Əfrasiyat müəllimin dəvəti ilə müəllimin məktəbində gözəl bir konsertin şahidi olduq. Konsert bu cür yeşim konsertləri haradasa ənənəvi xarakter daşıyır. Yəni biz artıq buna alışmışıq ki, bu ilin yeşimində bu konsertləri biz izləyirik. Amma bu uşaqlar konsertdə verirlər bizlər üçün. Müəllimlər hesabat verir, biz bunu görürük. Əfrasiyat müəllimin belə deyək də, təcrübəsi çox xoşuma gəldi və burada məktəb direktorları əyləşib, hamısından çağırış edirəm ki, gəlin bunu həqiqətən də təcrübə mübadiləsi kimi uşaqlar o bir məktəblərdə öz bacarığını göstərsələr. Niyə? Burada yəqin ki, bir demişim, konkurensiya əmələ gələcək. O biri məktəbin uşaqları gözləyir ki, aha, filan məktəbin uşaqları nə cürə ifadə edirlər ki, bəlkə də nəsə yaxşı mənada bir-birlərinə nəsə uğrayacaqlar. Ona görə dəvət edirəm əziz direktorlarımız, bunu da bir ənənəyə salaq. Belə bu qədər demək istəyirəm.